Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə anonslarla tanış olaq. Erməni təxribatları səngimir, mövqelərimiz yenidən atəşə tutuldu. Azad edilən ərazilərimizin 32.285 hektarı mina və partlamamış döyüş sursatlarından təmizlənib. Yurt həsrətinə son, daha 18 Laçınlı ailə doğma yurtlarına köçürüldü. Sevincdən bilmirik ki, nə qayıraq. Ölkəmizin tütünü dünya bazarlarında. Tütün qəbul mövsümünə başlayan müəssisə fermerləri maraqlandıran qiymət siyasətində ciddi dəyişikliklər edib. Şimal-qərb bölgəmizdə güclü leysan fəsad törətdi. Kəndlərə ciddi ziyan dəydi. Dünən gecə saatlarında baş verən qasırğa nəticəsində bu həyətdə demək olar ki, bütün ağaclar qırılıb. Buraxılışımıza Müdafiə Nazirliyinin məlumatı ilə başlayırıq. Mövqelərimizə erməni təxribatları səngimir. İyulun 17-si saat 21:25-dən iyulun 18-si saat 00:15-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs və Dəvəli rayonları istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Malıbəy yaşayış məntəqəsi və Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb. İşğaldan azad edilən ərazilərimizdə mina təmizləmə əməliyyatları da sürətlə davam edir. Bugünə kimi mühəndis istehkam bölmələri tərəfindən 32.285 hektar ərazi mina və partlamamış döyüş sursatlarından təmizlənib. Ümumilikdə 10.207 piyada, 2.580 tank əleyhinə mina və 10.447 partlamamış döyüş sursatı məhv edilib. Mürəkkəb relyefli o cümlədən çətin keçilən qayalıq ərazilərdə avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz hərəkəti üçün yeni təminat yolları çəkilib. Mina təmizləmə işlərində əsasən səylər azad edilən ərazilərdə yaşayış məntəqələri, əkin sahələri, yollar və infrastruktur obyektlərinə yönəldilib. Qarabağımız dirçəliş dövrünü yaşayan Qarabağımız artıq sakinlərini qəbul edir. Yenidən qurulan Laçın şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı da davam edir. Bugün növbəti köç Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu dəfə Laçına daha 18 ailə, 73 nəfər köçürülüb. Köçürülən ailələr işğala son qoyulduqdan sonra dövlətimizin başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərində yaşayacaqlar. Ümumilikdə isə indiyə qədər Laçın şəhərinə 111 ailə, yəni 424 nəfər köçürülüb. Sevincdən bilmirik ki, nə qayıraq. Göz yaşlarımız hamısı sevincdəndir vallahi. İndən belə göz yaşlarımız ancaq sevinç göz yaşları olsun. Mən Laçından çıxanda 5 aylıq idim. Artıq bu 31 yaşım var. Daima xəyallarda canlandırırdıq Laçındakı evimizi, məhəlləmizi, baba-nənəmizdən eşitmişdik oradakı həyatı. Çox həvəslə, sevinclə bugünkü gündə ora geri dönüş eləyirik. Mən öz övladımla bərabər, ailəmlə bərabər ora geri döndüyüm üçün çox sevincliyəm. Qarabağımızın azadlığı uğrunda canını fəda edib, vətən göylərinə üç rəyli bayrağımızı çəkən neçə-neçə qəhrəmanlarımız var. Onlar ölümün gözünə dik baxdılar. Qarabağımız onların sayəsində azadlığına qovuşdu. Nigaran ruhlar artıq şaddır. Qorxmazlığı ilə ad qazanan Elşad Əliyev də onlardan biridir. 1993-cü ilin iyulunda Şelli istiqamətində şəhadətə yüksələn Elşad Əliyevin xatirəsi anılıb. Ali təhsilini yarımçıq qoyaraq cəbhəyə könüllü yollanmışdı. Vətən dardaydı axı. Ağdam istiqamətində gedən şiddətli döyüşlərin iştirakçısı olur 18 yaşlı Elşad Əliyev. Qorxmazlığı ilə ad qazanır. 16 iyul 1993-cü il son döyüş günüdür. Şelli kəndi istiqamətində şəhadətə yüksəlir. Onun kimi iqid oğulların qisası isə vətən müharibəsində alındı. Fəxr edirəm ki, bizim bu 44 günlük müharibənin əsgərləri, o məğrur bizim ordumuz, həqiqətən məğrur ordumuz, Ali Başkomandanın
rəhbərliyi altında bu müharibəni qazandı. Bizim o şəhidlərimizin qanını yerdə qoymadı. Mən həmin gün o qədər ağladım. Dedim, Elşad, dedim, atam, sənə qurban olum. Siz, dedim, ucu azadsız. Vahid komandanlıq yox idi. Döyüşkən oğullarımız çox idi, qəhrəman oğlanlarımız. Silah cəhətdən çox çətinliyimiz olur. İndi Allah bütün ordumuza can sağlığı versin. Başda Ali Baş komandanımız olmaq şərtindən çox güclü, dünya standartlarına cavab verən bizim silahlı qüvvələrimiz var. Vətən müharibəsi ilə bu torpaqlara qurban gedən bütün şəhidlərin ruhları azadlığa qovuşdu. Böyük zəfərdə Elşad Əliyevin bir vaxtlar qulluq etdiyi hərbi hissənin də mühüm rolu var. Onların xatirəsi Şəhidlər Unudulmur adlı tədbirdə yad edildi. Mərasimdə qəhrəmana həsr olunan şeirlər səsləndirildi. Həzə Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin yaradıcı heyəti, tanınmış incəsənət ustaları tərəfindən vətənpərvərliyi tərənnüm edən musiqilər təqdim olundu. Məlumat verildi ki, anın mərasimi həm də şəhid Elşad Əliyevin xidmət etdiyi hərbi hissənin yaradılmasının 30 illiyinə təsadüf edir. Bizim hərbi hissəmiz 1-ci Qarabağ müharibəsində Ağdam istiqamətində gedən döyüşlərdə uğurlu döyüş əməliyyatlarında iştirak etmişdir. Bir çox şəhidlərimiz, qazilərimiz olmuşdur. Buna baxmayaraq, hərbi hissəmiz tarixi adətlərini qorumuş, döyüş hazırlığını yüksətmiş və 44 günlük zəfər qələbəmizdə böyük pay sahibi olmuşdur. Şəhidlər Unudulmur adlı tədbirin iştirakçıları Ağdam rayonu ərazisindəki Şəhidlər Xiyabanı və Şahbulaq qalasını da ziyarət etdilər. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habilqızı, ASTV Xəbər. Digər mövzularımıza keçək. Bölgələrdə qeyri-sabit hava şəraiti davam edir və fəsadlara səbəb olur. Dünən gecə şimal-qərb bölgəsində leysan xarakterli yağış yağıb, eləcə də dolu düşüb. Balakəndə xüsusən də rayonun Körtala, Meşəşambul kəndlərinə ciddi ziyan dəyib. Yağıntı normadan çox düşdüyündən və qısa müddətdə leysan xarakterli olduğundan həyətyanı sahələrə və evlərə su dolub. Dolunun düşməsi və güclü küləyin əsməsi isə ziyanın miqyasını daha da artırıb. Körtala və Meşəşambul kəndlərində 100-ə qədər evə ziyan dəyib. Evlərin və yardımcı tikililərin dam örtüyü uçub. Onlarla iri gövdəli ağac aşıb. Saat 10-dan sonra da oldu bu hadisə. Güclü elə bir qasırğa gəldi. Bütün evimin üstü getdi, evin içi, su içində qaldı, təsərrüfata ciddi ziyan dəydi, meyvə ağaçları gördüyünüz kimi məhv oldu. Yağan dolu hər iki kənddə elektrik və rabitə xətlərini qırıb. Kənd təsərrüfatına, xüsusən əkin sahələrinə və meyvə bağlarına ciddi ziyan vurub. Axşam çörəyini yiyirdik, bir vaxtı külək gəldi. Külək gələndə küləyin dalından yağış gəldi, yağışdan sonra da vurdu dolu. Pəncərədən içəri vurdu, oranı kipirləri götürüb tulladı, dağıtdı, tökdü. Biz də qaçmağa yer tapmaya girib, orada gizlənib dayandıq. Bir vaxt eşə çıxanda gördük, hər yer dağılıb durur. Gördüyünüz bu ərazi Qurban Nağıyev adına Körtala tam orta məktəbinin həyətyanı sahəsidir. Dünən gecə saatlarında baş verən qasırğa nəticəsində bu həyətdə demək olar ki, bütün ağaclar qırılıb. Və hadisənin tətil zamanında və gecə saatlarında olması isə baş verə biləcək böyük fəlakətlərin önünə keçib. Bu yaşında mən belə şey görməmişdim qızım. Bütün hər yer dağıldı, töküldü, bütün mal qıran üstü açıldı. Ot, damımız, hər şeyimiz getdi. İndi götürüb evin üstünü, damın üstündən götürüb, tövlənin üstündən götürüb, evin üstündən yapırıq. Hər şey batdı, hər şey. Qardalımız, 2 hektara yaxın çöldə sahəmizdə qardalı var. O da hamısı batıbdı. Səhər saatlarından etibarən dəymiş ziyanın aradan qaldırılmasına başlanılıb. Adiyyat orqanlar əraziyə dəvət olmuşdur və hazırda qabaqlayıcı tədbirlər davam etdirilir. Tərəfimizdən komissiya şəklində bütün fərdi yaşayış evlərinə baxılmış, dəymiş ziyanlar müəyyənləşdirilmişdir və hazırda daxil imkanlar hesabına bəzi təsərrüfatlara tərəfimizdən köməklik göstərilmiş, müvafiq yardımlar edilmişdir. Nigar Davudova, Vüqar Mirzəyev, Sədaqət Süleyman, ASTV Xəbər. Yeri gəlmişkən, sabah dağlıq ərazilərdə yağış yağacaq. Əsasən, yağmursuz hava olsa da, lakin sinoptiklər məlumat verir ki, gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 17-21 dərəcə isti, gündüz 28-33 dərəcə, dağlıq ərazilərdə gecə 8-13, gündüz isə 15-20 dərəcə isti olacaq.
Hava şəraiti taxıl biçininə də təsir edib, biçin bəzi rayonlarda yubanır. Əgər bundan sonra hava əlverişli keçərsə, biçin kampaniyasını 10 günə başa çatdırmaq mümkün olacaq. Hazırda dağlıq və dağətəyi rayonlarda buğda sahələri biçilir. Bununla bağlı Qəbələdən reportajımız var. Bu il Qəbələdə 20 min hektara yaxın sahənin taxılı biçilir. Arpa sahələrinin məhsulu artıq yığılıb və 12.522 ton arpa götürdüb. Hazırda buğda sahələrində biçin gedir. Hal-hazırki sahədə Tanya sortu əkmişik. Birinci reproduksiyalı 220 hektar səpi normasına istifadə etməklə bütün agrotexniki tədbirlər aparılmış və 35.7-38 sentner hal-hazırda sahədən məhsul götürürük. Amma ötən payızda səpindən sonra və qışda yağıntının az olması, yazda da havanın qeyri-sabit keçməsi məhsuldarlığa mənfi təsir edib. Son vaxtlar yağan yağış isə bitkini yubadıb. Hər il adətən bu vaxta kimi rayonda biçin başa çatırdı. Bu il isə hələ biçilməyən 2000 hektar sahə qalır. Əsasən dəmi ərazilərində yağıntının normadan az düşməsi və intensiv küləklərin əsməsi nəticəsində həmin ərazidə 4040 hektar taxıl sahəsi əsasən məhv olmuşdu. Lakin rayonun əsasən dağlıq hissələri yağıntı normal düşdüyünə görə dağlıq hissədə məhsul normadan yuxarıdır. Hektardan 35-40 sentiner məhsul biçilir. Ümumiyyətlə isə hazırda Respublikanın 61 rayonunda biçin gedir. Biçin prosesinə 1446 kombayn cəlb olunub. Biçin növbəlik prinsipi əsasında aparılır. İlk mərhələdə növbədə sahəsi 5000 hektara qədər olan sahələri biçilir. Hazırda əsasən dağlıq və dağətəyi rayonlarda biçin davam etdirilir. Əgər iqlim şərtləri imkan versə, biz 10 gün müddətində Dağətəy və Dağlı rayonlarında bir qismində ümumilikdə biçin 90%-ni icra etmiş olacaq. Digər yerdə qalan 10%-da ayın sonuna və iqlim şərtlərinə görə daha gec yetişən ucqar dağ kətlərində olanları isə avqust ayının ilk 10 günlüyündə bitirəcəyik. Əli Səmədov, Pərvanə Əhmədqızı, Ruslan Həsənov, ASTV Xəbər. Ötən il şimal-qərb bölgəsinin tütün sahələrində məhsuldarlıq 20% artıb. Yığılıb qurudulan məhsulun 500 tondan çoxu Bulqaristan və Rusiya şirkətlərinə satılıb. Hazırda İtaliya, Belçika və Almaniyanın firmaları ilə də danışıqlar aparılır. Tütünün alış qiyməti də qalxıb. Bu nə ilə bağlıdır? Bölgənin tütünçülü sektorunda nə baş verir? Ətraflı əməkdaşımız Əli Səmədovun reportajında. Tütün istehsalı müəssisəsinin avadanlıqları əsaslı təmir olunub, yeniləri də quraşdırılıb. Qəbul məntəqələrində və emal zavodunda təmir tikinti işləri aparılıb, nəqliyyat və texnika alınıb. Bu, 2021-ci ildə mövcud müəssisələrdən birində özəlləşdirmədən sonra görülən işlərin bir hissəsidir. Müəssisə ümumi həcmi 8,2 milyon manat olan investisiya proqramı çərçivəsində üzərinə götürdüyü digər öhdəlikləri də yerinə yetirib. Müəssisənin fəaliyyətində qeyd etmək istəyirdik ki, müəssisə əsasən istehsalın həcminin artırılması və keyfiyyətli məhsulun istehsalı ilə bağlı bir sıra işlər görmüşdür. Bunlardan misal olaraq ölkəyə tez yetişən və məhsullar toxum sortlarının gətirilməsidir. Eyni zamanda müəssisə tərəfindən fermerlərə dəstək tədbiri olaraq aşağı faizlə kreditlərin verilməsi təmin olunub və müəssisədə fermerlərdən məhsulun alışı ilə bağlı qiymətlərdə artım təmin olunub. Müəssisənin özəlləşdirilməsi ilə bölgədə tütünçülük inkişaf edib. İstehsal olunan tütünün keyfiyyəti artıb. Bu ildə əkilən sahələrdən bol və keyfiyyətli məhsul gözlənilir. 2023 yılında Şəki, Kah, Balakən, Zaqatala rayonlarında 63 hektarı şirkətimizin özünə aid olmaq üzərə toplamda cəmi 620 hektar tütün əkilmişdir. Burada
Tütünlerimizin kurutulması için 262 kameramız bulunmaktadır. Bu kameraların bakımı, tamiri için harici ve daha yerli birçok mühendis gelip bunların bakımını gerçekleştirilmiş. Böylece sağlıklı çalışması sağlanmıştır. Tütün sahələrinə düzgün agrotexniki xidmətin təşkili hesabına məhsuldarlığın yüksəldilməsinə də nail olunub. Məsələn, ötən il məhsuldarlıq 20% artıb. Bunların göstərdiyi dəstək nəticəsində gətirdiyi toxumların agronomi bütün qaydaları bizə öyrədirlər. Hər cür bitilindən burada başlanmış, bitil vurduğumuz ömrün bugünə qədər də hər gün agronomlar sahədədir. Xaricdən gələn qonaqlar olur, onlar agronomlar bizə öz tövsiyələrini verirlər. Onların nəticəsində bu ilə qədər əkib bir hektardan 10 ton, 12 ton yığırdıqsa, bugünkü illərdə haradasa bu il 20-25 tondan yuxarı məhsul gözləyirəm. Tütünçülüklə məşğul olan fermerlərin gəlirləri də yüksəlib, çünki tütünün alış qiyməti artıb. Bu isə fermerləri tütünçülüyə, o cümlədən də daha keyfiyyətli məhsul yetişdirməyə həvəsləndirir. Tütün qəbul mövsümünə başlayan müəssisə fermerləri maraqlandıran qiymət siyasətində ciddi dəyişikliklər edib. Belə ki, üçüncü sort tütün 10 qəpikdən 100% qalxaraq 20 qəpik olub, ikinci sort tütün 25 qəpik olub və birinci sort tütün müəssisə tərəfindən artıq 36 qəpiyə alınır. Bu isə öz növbəsində fermerlərin bu sahəyə marağını daha da artırır. Göründüyü kimi, özəlləşdirmə müəssisənin fəaliyyətinə müsbət təsir edir. Müəssisədə yeni iş yerləri açılır, istehsal artır. Məhsulun keyfiyyətinin də yüksəlməsi ilə ixrac imkanı genişlənib. Bulqaristan və Rusiyadan sonra İtaliya, Belçika və Almaniyanın şirkətlərinə də tütün ixracı gözlənilir. Əli Səmədov, İbrahim Mustafayev, Kazım Quliyev, ASTV Xəbər. Moldovanın paytaxtı Kişinevda keçirilən 15 və 17 yaşlı yeniyetmə oğlan və qızlar arasında ağırlıq qaldırma üzrə Avropa birinciliyində iştirak edən idmançılarla Qazaxda görüş keçirilib. Görüşdə ölkəmizdə idmançılara göstərilən diqqət və qayğıdan, eləcə də ağırlıq qaldırmanın Avropa çempionatındakı uğurlarından danışılıb. Bildirilib ki, çempionata 40-a yaxın ölkədən 196 qız və 220 oğlan olmaqla ümumilikdə 416 atlet qatılıb. Bu turnirdə ölkəmizi 11 idmançı təmsil edib. Onlar uğurla çıxış edərək ümumilikdə 8 qızıl, 4 gümüş və 2 bürünc medal qazanıblar. Ağırlıq qaldıranların 5-i Göyəzən İdman Klubunun yetirmələri olub və həmin idmançılar Qazaxa 5 qızıl və 4 gümüş medalla dönüblər. Görüşdə idmançılara hədiyələr də təqdim edilib. Əziz idmançılar, Qəbələdə narkomaniyayla mübarizə hər bir şəxsin fərdi məsuliyyətidir mövzusunda tədbir keçirilib. Tədbirdə Qəbələ, Oğuz, Şəki, Qax, Balakən və Zaqatala rayonlarını təmsil edən fəal gənclər iştirak ediblər. Əvvəlcə Qəbələ Arxeoloji Mərkəzinə ekskursiya təşkil olunub, qədim Qəbələ şəhəri və eksponatlar haqqında iştirakçılara ətraflı məlumat verilib. Görüşdə çıxış edənlər bildirilib ki, narkomanlıq və narkotiklərə qarşı effektiv mübarizə aparan ölkələrdən biri də Azərbaycandır. Ölkəmizdə ağ ölüm bəlasının qarşısını almaq üçün dövlət səviyyəsində lazımi işlər görülür və bununla bağlı dövlət proqramı da qəbul olunub. Narkotik vasitələrin insan sağlamlığına vurduğu zərər də gənclərin diqqətinə çatdırılıb. Xatırladaq ki, tədbir Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin və Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun birgə təşkilatçılığı ilə keçirilib. Burada mütəxəssislərdən, həkimlərdən lazımi biliklər aldıq, marifləndirici oldu həqiqətən də. Marifləndirmə tədbirlərinə qədər çox keçirirlərsə, bir o qədər daha effektli olar, hansı ki bu zərərli vərdişlərə qarşı mübarizə istiqamətində. Biliklərimizi və aşılanan məlumatları öz yaxınlarımıza, tələbə yoldaşlarımıza, iş yoldaşlarımıza ötürməyə çalışırıq ki, onlar da öz yaxınlarına, ətrafına ötürsün. Son olaraq qaynar xəttimizi də diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımız isə bir qədər sonra sözümüz imzamızdır verilişi davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.